Bəli dostlar, bildiyiniz kimi uzun müddətdən sonra artıq davamlı şəkildə YouTube kanalıma videoları yükləməyə başlamışam. Tez-tez çalışacağam, bacardığım qədər tez-tez videolar atım. Amma ancaq və lakin çox xahiş edirəm ki, paylaşıb dəstək olun ki, aktivlik qalxsın, videolar izlənsin, mən də həvəsdən düşməyim. Kanalıma abunə olmağı unutmayın ki, 200 min, 300 min, 500 min, elə 1 milyona tərəf çıxıq gedək. İnşallah həvəsimiz belə də qalar, heç vaxt ölməyərik. Deməli bu gün nə etmişəm? Bildiyiniz kimi mənim dostum Emil Primorsk da qalır. Və gəlmişəm Primorsk'da, burada qaqaşlar elə oturur da hava alır, eləyir. Desanım. Parkda çıxıb oturur. Mən də mərdimazar olaraq gəlib bilişəcəm, eləyəcəm. İnşallah axırımız xeyir olar. Bu bilirsiniz kimdir? Azərbaycanlı məşhur Malik Yetenin balaca qardaşı, gələcəyin youtuberi Simba. Bəli uşaqlar, ona görə də sizdən çox yaxşı like istəyirəm və videodan hissələri ekran qayd edib TikTok'da falan paylaşın ki, yayılsın. Və uşaqlar, hər birinizi Instagram səhifəmə gözləyirəm. Sizdən orada ideyalar soruşuram. Yeni video nə olacaq, nə vaxt gələcək, necə olacaq, yarışlarımız olacaq, o dənişli pullu. O yarışlara qoşulmaq istəyirsə, hər birinizin Instagramımı izləyin və Instagrama follow atanlar mənə içinə azarım olmuş YouTube'dan gəldim yazsın. Bəziləriniz var ki, yazır ki, YouTube'dan gəldim. Amma YouTube yox. Axırda o fonu vurmalısınız. Məsələn mə. YouTube. Sizləri sevirəm. Çox uzatmadan demək istəyirəm ki, gəlin keçə videomuza. Salam əleyküm elə şey deyir. Salam. Oturma olar orada. Nə oldu bayıq? Biraz xəstəyəmiş həm qaqa. Deyəsən koronayam. Allah şüa olsun. Ölənlər və rəhmət. Adam kimi tükürdü. Buralarda qalansan dosi. Hə? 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 Soğum sənə qəzəllər. Nə işlə məşğulsan dostum? Adı nə oldu? Adım Kamran. Kamran, şad oldum Kamran. Burada nəyə youtuber qaldı? Tanıyırsan Emil Bağınamım. Tanıyorum. Doğrudan? Hə. Hə, mən də tanıyıram. Bespontov videoları çəkir. Düzgün danış. Söyüşən danışma. Birinci düzgün danış. Danışım, düzgün. Çox dəxilisiz videolar çəkir o. Onun səbəbləri nədir bilmirsiniz? Çəkir, qoca çəkir də. Nə çəkirik? Yəni dəxilisi yox. Eyvisən oğlan baxmadan. Yaman olmaz. Yaxışsan belə? Boyu neçədir brat, bilmək istəyirəm boyu. 1.80. Bir də məndə də 1.80 yan yana dura bilər. Nə, xahiş edirəm. Xahiş edirəm. Uşaq vaxtı edər, əlləri yuxarı şalvar aşağı, eşitmisən, eşitmisən. Ha. Şalvar da çəkirsən aşağı, amma ki, zarafatımız yoxdur. Amma nə yaxşı. O zarafatımız yoxdur. Zarafatımız yoxdur. Zarafatımız yoxdur. Yoxdur. O da düzdür, düz deyirsən. Yadıma düşdü, yoxdur. İndi yadıma düşdü vallahi. Sən kimsən ey vaxt şey? Qatdığım ya. Ot aşağı. Ay yaxşı zarafat edirdim qardaş. Danışıb görək də Azərbaycanlı. Qaqa deyil, adım Kamrandır. Aa, qəşəng. Qəşəng gündür. Gün qəşəng idi, həyat qəşəng. Gəl danışaq qəşəng, qəşəng. Qəşəng, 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 qəşəng. Toxum sənə qəzəllər. Şair olmuşsan. Hə? Zart, mən şair olmuşam. Ha, zart, qəşəng. O da qəşəng. Niyə şair olmuram? Çünki yəni bilirsiniz də o olmur da. Çünki necə deyim? Qabiliyyət deyilən bir şey məndə var. Sən qabiliyyətsizsən. Dövlətimiz sənə almır, ey qardaşım. Nə edə bilərəm? Niyə edəmirsən, ey? Zart. Ha, dur, yer gəl burdan. Azərbaycan, adlar yurdum mənim. Riskinə eli o reaksiya yoxdur. Qaqa, bax ikinci dəfə düşür. Qaqa deyil, sahildir. Dedim ki, normal nə hərəkət elə. Qaqa deyil, sahildir. Nə olub? Nə olmalıdır ki? Bu nə hərəkətlərdir ki? Nə? Əl. Nə sağ ol, hə? Aa, özüvə gəl, əşi. Oy, nə dursan, özüvə gəl. Nə əlisiz? Deyirəm, özüvə gəlsən. Əl, əl. Əl. Özüvə gəl. Dayan, gəl. Əlimi çək, özümə gəlim də. Qatıl. Əlimi çək, özümə gəlim. Əli çəkdin. Çəkmisən. Bu qədər üstündədir. Deş sanır. Aşı. Özüvə gəldirəm sənə. Hə? Əli İbn-i Fəhəd. Yoşa. Bədi Əli İbn-i Qəhvür. Əl Arabik bro. Visit kartı money göndərmək. Ha, gəlmisən? Adam kimi otur səhərdim. Gəlmişəm. Camaat baxır. Gəlmişəm gülməyə. Sən kimin? Gəlməmişəm vermə, hə. Məzələn mə. Özü hörmət elə. Fox dövlərim bıraq. Bax. A, bu əl qol hərəkətləri bir yığışdıra kişi. Barmaqdır, barmaq. A, bayaqdan səbri deyirəm. Özüvə gəl. Eww.
kim bilər Çinli kimlərinin kimləriyik? Bizlər yaxşı bilirlər ki, biz kimlərin kimləriyik. Toxum sənin qəzəllə. Qış gür danışdın, borz danışdın. Görsün zarafat eləmdə. A borz danışam çünki sən onu layiqsən ki, səndən danışam. Yox, nə borz. Gəlmisən düz əməllə otur səndən. Normal danışıram. Normal danışıram. Nə borz danışdın? A yaxşı edirəm borz danışıram. Sən casusluqdan üçün nə birinci məndən borz danışmaq bu deyil. Mən nə üçün deyildin? Ahına. Nəyin üçün bir dedin, hə? Ahına. Yeter lan yeter! Qaqam. Qaqam yox, sahil. Qurban sənə, tar da. Yaxşı, gözə bir dənə deyin. Yaxşı mı? Haşi. Niyə anarmıxsın sən, nə olub ki? Ha, bu əl-qol hərəkətləri yığışdırsa. Xahiş edirəm, İsmail Saşı pozmayın. Mən əl qaldırdım sənə. Ha, öz haqlarımı tələb edə bilərəm. Öz haqlarımı tələb edə bilərəm. Mənə əl-qol etməyin. Xahiş edirəm, mənə şiddət göstərməyin. Azərbaycan Respublikası belə İsmail Saşları pozmağa şərait yaratmamalıdır. Xahiş edirəm, Arab. Estağfurullah. Ha, cəmaat baxır, əl-qol hərəkətləri yığışdırsa sədəşən üçün. Video. Ay, sən Allah. Qəşək turnikəyəsən, ağa qaqa. Aməliyik. Qəşək məşqəyəsən, ağa. Mən sənə görmüşəm, videolar, benim amatısın. Bilirəm. Kitabımda məşqəliyəsən, ağa qaqa belə. Ağa qaqa. Bədən yığmaq nə qədər vaxtın aldı? 3 il, 4 il. 3 il, 4 il. Belə öz aramızda gəlin, mən saçdın, şəxdən. Bəlkə şimdə bura, keçsiz yəksin, dərman qaz vurursun. Ay, yox, yığa qaşı, nə dərman? Dərman nədir? Bəs necə şişirsiniz bu boyda olursunuz? İdmanla, siz o əziyyəti görmürsünüz, qırağdan elə danışırsınız. Qaqa, mən də gedim məşğul, mən 18 ildir imama ilə məşğulam, hələ də işləyəm. Yox, o elə meyvə baxır, yox, cəmaat əziyyət çəkir. Elə qırağdan danışmaq rahat. Bir dənə qaqaş da var, 16 yaşdır qaqa. Ümid, ha, ümid. O da dərman zatı vurur, sonra... Ha, yox, qaqaş, cəmaat əziyyət çəkir, elə qırağdan danışırsınız. 16 yaşda o boyda olmur, qaqa, yəni bu qola baxım, neçə santımdır? Ki, deyirəm ki, cəmaat əziyyət çəkir. Bir neçə dənə işin turnik vura bilsən, vur görəm nənə. Qaqa, ki, düşünəm. Mən vururum, 10 dənə bax, bir dənə tut bunu, 10 dənə vururum. Davay, vur, baxın. Bax. Baxışan. Hə. Ol. Ha, dur, yer gəl buradan. Düdüyüm biri, düdüyüm. Qaqa. Bax. Bomba kimi. Mən ama dərman vurmuram, qaqa. Heç o məsləhət də görmürəm ki, dərman vurasın. O sənin üçün məsləhət. Mən bir balaca, neçə yaşım var? 20. Sən nə 2 yaş balacayım, bir balaca yoldaş kimi sənə məsələtdirim, dərman vurmayacaq, təbii məşq. Yaxşı, qəqət, get. Əlsiz də, yoldaş. Get, düşünürəm məşq. Sən nə bilirsən, elə danışırsın, elə. Mən deyirəm 18 imam ayam, sən yaşlı tələbələrin var. Səndən kasoxdan o dərman vurmurlar, bax. Bax, bu var ya, bax, biləkə deyir, iğnənin yeri qalıb, bax, iğnənin yeri, bax. Ha, qəqət, sən nə danışırsan, çıx get burdan. Elə də qəqət, məşq belə, üzürlü, say narahat elə. Sağ ol, qəqət, çıx get. Baxıram da, baxıram, sən həl. Get, qəqət, get. Yaxşı, gedir, məşq elə. Mən burada deyirəm. Məzələnsən sən məndən. Qoqa, mən sənə nəməzdirəm. Belə güvənmə, belə iğnə şişmişdən. Mən buna güvənmirəm ya, sən çıx get buradan, davay. Niyə elə şeydirsən ki, hamımız Azərbaycanlıyıq, sən niyə... Bilirəm ya Azərbaycanlıyıq, gəlirsən burada məzələnsən məndən. Yox, sadəcə elə belə, bəlkə iğnə deyiz, sübut elə də qaqa, mən necə güvənim sənə? Qaqaş, sən mən gördüyüm əziyyəti görmürsən ki, gəlib danışırsan. Gəlib danışırsan. Dostlarımı çağırırım. Çıx get buradan. Sən məzələn sənə ki, hə? Məzələn sənə məzələn. Niyə əl qolatsan ki? Məzələn sənə. Yox, niyə vursan ki? Niyə vursan ki mənə sən? Gel işimlə məşğul ol, ki. İşimlə məşğul olam, bu deyək işimlə məşğul olam. Ay, İlk videonun başında kim enerji ilə qarşınıza çıxa bilməyəcəm. Hazırda sağ budumda yüngülvari zərbələr hissedirəm, əzilmələr hissedirəm. Birinci və ikinci qaqaşdan aldığım...
Aa, Firmoz uşaqları, qəşəng. Roman uşaqlarını da salam olsun. Neyse uşaqlar, doğrudan maraqlı bir video oldu. Təbii ki, axırda danışdığı elədim, mehribançılıqla qutarmışım. Sadəcə zarafat məqsədli, onların icazəsi ilə paylaşdığımız bir video oldu. Belə ki, Firmoz uşaqlarına hamısına salamlar olsun. Üzdən iraqları demirəm, üzdən iraqları heç. O gün burada bir ikisini görmüşdüm. Baxışsa bu videoya. Uzun sözün qısası, bu cür davamlı, keyfiyyətli, tez-tez sizi güldürə biləcəyim videolar istəyirsinizsə, şərh yazırsınız, uzun-uzun fərqli-fərqli şərhlərinizi bildirin. Like atın, paylaşın, əlbizi qoxa-qoxa göstərməyin. Çünki siz nə qədər mənə jest eləsəniz, mən də o qədər tez-tez videolar atacağam. Həvəsim qalxıb, öldürməyin bu həvəsi. Sizləri sevirəm. İbutondan da Emil Bayramovun kanalına abunə olmağı unutmayın. Yeni videolarda görüşənə dək sağ olun, salamat qalın. Kanala abunə ol. Like.